Ölkə başçısı şəhər və rayonlarda çox mənzilli binaların lift təsərrüfatının maddi texniki bazasına möhkəmləndirilməsi istiqamətində imzaladığı sərəncama əsasən Sumqayıt şəhərində də köhnə liftlərin yenisi ilə əvəz olunmasına görə 800 min manat pul ayrıldı. Sərəncama əsasən ölkəmizin 12 şəhər və rayonunda 237 çox mənzilli binanın lift təsərrüfatının maddi texniki bazası möhkəmləndiriləcək. Həmçinin Sumqayıt şəhərində də 29 binada 74 liftin yenilənməsi işi planlaşdırılıb. Son 3 ildə Cənab Prezidentin müvafiq sərəncamları ilə Sumqayıt şəhərində 367 liftin dəyişdirilməsi həyata keçirilmişdir ki, bu da ümumi lift parkının 62% təşkil edir. Yəni lift parkının dəyişdirilməsi, belə əhalinin bu sahədə olan problemlərin həll edilməsində Cənab Prezidentin bu işlərinə, bu gördüyü bu işlərə kollektivimiz adından xüsusi təşəkkürümüzü bildiririk. Onu da qeyd edək ki, ölkəmizdə ilk dəfə olaraq Sumqayıtda lift xidmətinin intellektual idarə etmə sistemi yaradılıb. 24 saat ərzində liftlərin iş rejiminə nəzarət edilir. Dispetcher Atamova, liftdə nə problem var? Narahat olmayın, bu dəqiqə təxliyə qrupunu göndər. Dispetcher Atamova, xarş olunur, liftdə qalan var 9-cu mikrorayon, 72-ci domun 5-ci girişinə təxliyə qrupu göndərəsiniz. Növbəçi dispetcher avtomobillər, növbəçi mexaniklərlə təchiz olmuşdur və operativ məlumatlar daxil olan kimi qısa zaman kəsiyində qarşıya qoyulmuş məsələ qısa zaman kəsiyində həll olur. Bu da əhalinin rahatçılığının yaxşı səviyyədə razılığına səbəb olmuşdur. İndi ayrılan vəsaitdən təbii ki, biz bu sahəyə də nəzərdə tutmuşuq ki, bu sahədə də istifadə olunsun. Yəni, sahə hal-hazırda 84 ədəd liftin intellektual sistemə qoşulması həyata keçirilmişdir. İndi bunun sayın yaxın ki 200-300-ə çatdırmaq fikrindəyik. Şəhər sakinləri də göstərilən xidmətdən razılıqlarını bildiriblər. Liftin vəziyyəti çox yaxşıdır. Əvvəllər biraz narazılıq var idi, nasaz idi. Yeni avadanlıq gətirildi, tamamilə dəyişirildi yeni avadanlıqla. İndi heç bir narazılıq yoxdur, çox gözəl işləyir. Gülbahar Ülkər, Firuzad Gözəlov, Dünya TV.